Dört kəpənəyin hikayəsi var. Deyir, dört kəpənək qaranlıqda söhbət eləyir. Eşitdilər, baxırlar ki, uzaqdan bir şam yanır. Onun haqqında müzakirə aparırlar. Biri deyir ki, qoy gəlim yaxınlaşım, görüm nədir o. Yaxınlaşır, baxır ki, işıq saçır. Qadir gəlir dostlarına deyir ki, ona nə təbii şey etsə, işıq saçır. Biri qani olmur bu nəticə ilə, yaxınlaşır, görür ki, hə, bu isindirir. Gəlir deyir ki, o isindirir. Öyle bir şey ki, isindirir. Üçüncü deyir ki, mən də qani olmadım bundan. Biraz daha yaxınlaşacağım. Gedir, qanadı yanır. Axsi-axsi gəlir, deyir ki, nədirsə yandıran bir şeydir. Dördüncü deyir ki, mən gedib baxacağım, görmə nədir? Gedir və yanır. Müəllif altdan not düşür, deyir ki, əslində şamın nə olduğunu yanan pərvanə bildi, yanan kəpənək bildi. Bir mənada vətənin nə olduğunu da şəhidlərdən soruşmaq lazımdır. O dördüncü kəpənək kimidirlər onlar yəni. Onlardan soruşmaq lazımdır vətənin nə olduğunu. Onlardan soruşmaq lazımdır vətənin niyə sevildiyini. Onlardan soruşmaq lazımdır, lazım idi. Vətən nə üçün vətən olduğunu, nə üçün onun uğrunda ölmək lazım gəldiyini. Qazilərdən soruşmaq lazımdır. Vətən niyə var? Niyə getmişdiniz? Əslində, belə bir nəticədə gələ bilərik. Vətən elə bir şeydir ki, onun üçün ölənlər ölü sayılmırlar. Vəl əhiyəun və ləkin lə təşğurun. Onlar diridirlər, siz bilməzsiniz. Vətən bir insanın evidir. Necə ki, biz evimizə qarşı olan hücumda hücum olsa, bizim evimizə saldırı olsa, bizim malımızı, mülkümüzü, ailəmizi yağmalamaq istəsələr, onlara qarşı mübarizə apardığımız zaman işte, ölsək, şəhid olmuş oluruq və onlara qarşı mübarizə aparmaq bizim vəzifəmiz və borcumuzdur. Eyni zamanda biz bizim olduğumuz yer, vətən də bizim ailəmizdir, bizim evimizdir. Ona qarşı mübarizə aparmaq da bizim boynumuzun borcudur. Ya ön cəbhədə, ya arxa cəbhədə, ya qələmlə, ya silahla, ya sözlə, ya sazla. Çox fərqi var bunların, amma onlar da bir mübarizə şəklidir yəni. Bəli, vətən əzizdir, vətən dəyərlidir. Peyğəmbər Əfəndimiz sallallahu aleyhi və səlləm Mədinəyə getdiyi zaman Mədinədə olan yahudilərlə müqavilə bağlamışdı. İnansız yahudilərlə, müsəlman olmayanla, qeyri-müslümlərlə müqavilə bağlamışdı. Ki, bura qarşı hər hansı bir hücum olarsa, ittifaq içərisindəyik, müttəfiqik. Əslində nəticə budur. Vətən dəyərlidir, vətən əzizdir, vətəni qorumaq bizim hər birimizin boynumuzun borcudur və vəzifəmizdir. Çünki vətən sevilən bir şeydir. Çünki vətən bizim evimizdir. Vətəndaşlarımız da bizim ailələrimizin fərdidir. Uğurlar.